Səmra Rəhimli sözünü eşitdirdi. Səmra at the brand. Xanım müğənnidən böyük iddia. Mən mənəm. O Səs Türkiyədə iştirakı ilə adını tanıtdıran, Eurovision 2016'nın qırmızı xalısındakı geyimi ilə gündəmə gələn Səmra Rəhimli nəhayət ki suskunluğu pozdu. Onu mühakimə edənlərə Xəzər Magazin vasitəsilə sözünü dedi. Samra, это бренд, не важно, что там пишут. Нам не важно, bizim aklı nə yazırlar. Yazsınlar da. Ağzına su alan Səmra bu dəfə sinəsinə döyüb elə danışdı ki... Ən pis reaksiya laqeydlikdir. Mənə heç kim heç vaxt laqeyd qalmır. Danışsınlar, söz-söhbət gəlsin, nə olur olsun da, əsas mən mənəm. Müğənni uzun zamandır ürəyində qalanları bir-bir dilə gətirdi. Mən heç kim olmağa çalışmıram, mən özümü olmadığım kimi göstərməyə çalışmıram. Dilinə gələn hər kəlməni də öz ünvanına yolladı. Samra belədir. Mənəm mənəm deyib, böyük iddialarla danışan Rəhimli bir də belə meydan suladı. Samra heç kimə bənzəmək istəmir, heç kimi təkrarlamaq istəmir, özüdür, təkdir. Səmranın iddiası bizə Lab Günay İbrahimlinin bu açıqlamasını xatırlatdı. Öz yaşıtlarım içində ikinci qadın müğənni tanımıram. Özümə rəqib görmürəm, doğrudan həqiqət hal-hazırda yoxdur. Dili təkən bir dənəyəm deyən müğənni yeni işi ilə dilçəyinin olduğunu da sübut etməyə cəhd göstərdi. İddialı çıxışını, bax bu, Badminton adlı yeni mahnısı və klipi ilə təqdim elədi. Samranın yeni klipi barədə bütün məlumatları yalnız və yalnız Xəzər Magazindən izləyin. Övladını gözünün önündən bir an belə o yana qoymayan anası bu işdə də Səmranın əlindən tutub. Həm prodüseriyəm, həm menedjeriyəm, həm stilistiyəm, bütün obrazları üzərində özüm işləyirəm, hətta paltarlarına qədər özüm tikirəm. Samra – это бренд, Samra – это бренд, не важно, что там пишут, взгляды все на нас, будто так и надо. Özümüzü yormuyor, Samra brand kimi gəlib şovizinəsə və onu da elə brand kimi də davam eləyəcək. O ismarıcı vermişəm. Siz nə qədər yazsaz da, nə qədər müzakirə eləsəz də, pis sözlər, təhqir, tənqid, yəni onun arxasında mən varam, onu həmişə mən yüksəklərə qaldıracam. Hə, indi bildiniz, bayaqdan bəri brandəm deyən Səmranı ilhamlandıran kimdir? Mahnı Ukraynalı bəstəkar tərəfindən yazılıb, Badminton. Səmranın klip təqdimatında ha sağa, ha sola göz gəzdirdik ki, bəlkə Eurovision təmsilçilərindən kimi isə gördük. Gözümüzə dəyən isə ancaq Eldar Qasımov oldu. Görünür, Səmra Rəhimlinin fərqli yol tutmağı onunla şou əhli arasında qalın bir səs çəkib. Hələ bu arasıdır ki, Rəhimlinin brend açıqlaması da görünür, şou gündəmində yeni toqquşmaların təməlini qoyacaq.